Siz o şehirleri okumursunuz. Bugün şehirleri seni kimi qullarım okuyurlar. Oxuyun. Sen benim qulumsan da oxuyun. Bəli, oxumusan da. Dostoyevskini oxumaqdan, Nizami Gəncəvini, Məhəmməd Füzulini oxumaqdan gedirlər Ezo Seyçanı yazılan şəhərləri oxuyurlar. Yazıqlar bədbəxtlər. Nə oldu? Əsəbləşdin? Əsəbləşmə də. Əsəbləşmə. Mən bura gəldim, çox doğrudan da xoşa gəlməz sürprizlərdən. Mənim günahım var. Mən o sizə sonuna qədər yanındayam. Hələ deyirlər ki, Ezo Seyçan bura gəlir yardıma. Ezo Seyçan özü üçün pul yığır. Yenə də onlara deyirəm ki, Allah sizə Allah'a həvalə eləmişəm. Sən Allah'a həvalə. Bəddua eləmirəm ki, Allah'a həvalə edirəm. Və bir də ki, yəni demək istəyirəm ki, kim nə edir özünə edir. Həyatda kim nə edir özünə edir. Şükür Allah'a, alnımız açıq, üzümüz ağ, xalqımızın da qarşısında, sənətimizdə də. Bütün gün oxuyurlar ki, mən vaxtım olmur. Mən yazıram, yaradıram, bəstəliyirəm. Maşallah, sevirəm, sevilirəm. Bugün də gəlmişəm, alnım açıq, üzüm ağ, xalqımıza müraciət edirəm ki, xalqımız da mənim yanımdadır. Xəbərimiz yoxdur, yox dünyadan kənarda. Sənin xəbərin olub əsli. Heç nədə xəbərimiz yoxdur. Siz mənim arxamda, arxamda xəbəriniz olsun. Hər şeydə xəbərim var. Xalqın sağ...